İndiyədə ölkə əhalisinin yarısı vaksinasiya prosesində iştirak edib. Lakin onların bir hissəsinə ikinci doza peyvəndin vurulmasından artıq 5-6 ay keçib. Bu da öz növbəsində vaksinin müdafiə qabiliyyətini aşağı salıb. Baş infeksionist Təyyar Eyvazov AR24-də açıqlamasında bildirib ki, bu səbəbdən üçüncü doza peyvəndin vurulmasının vaxtı çatıb. İmmunitet müəyyən vaxtdan sonra zəifləyir. Onları biz təkrar belə deyək ki, vaksinasiya, yəni booster dozanın vurulmasına çağırırıq ki, əldə olunmuş immunitet bir qədər güclənsin. Çünki qeyd olunur ki, Delta ştam əvvəlki Uxan virusuna qarşı yaradılmış vaksinlardan müəyyən qədər yayılma qabiliyyətinə malikdir. İstənilən deməli icazə verilmiş vaksin istifadə oluna bilər. Sadəcə olaraq bunu vaxtında edəmək lazımdır. Əgər immunitet zəifləyibsə, xüsusən bu insanlar 50 yaşdan yuxarıdırsa, risk qrupuna daxildirsə, təbii ki, gücləndirici dozundan deməli olunması məqsədə uyğun sayılır.